Bu sualda uyğunluq necədir? Diqqət edək. Demək, yazılıb 245. Rəqəmləri cəmin götürürük. 2, 4, 5-in cəmi. 2, 4, 5-in cəmi edir. Demək, 11. Daha sonra 617'dir. Yeni rəqəmləri cəmi. 6, 1, 7-in cəmi edir. 14. Və 816'dır. 8, 1, 6-ın cəmi edir. 15. İndi fikir versək. Burada 15, bu hissədə 14. 15-dən 14 çıxır və bu iki dairənin kəsişməsində yazır 1. Daha sonra burada 11, burada 14-dür. 14-dən 11 çıxırıq. Bu iki dairənin kəsişməsində yazılıb 3. İndi sual işarəsinin yerində duran ədədi tapmaq üçün 15 və 11-dir. 15-dən 11 çıxırıq. Sual işarəsinin yerində olmalıdır 4. Doğru variant olacaq D variantı.